Yəni bu günləri məhkəmə başı başlandı. Məhkəmə başında təqsirləndirilən şəxs Kənan Abdullayev özü indirildi. Bundan başqa bir sayılı kliniki tibb mərkəzi həkimləri, yəni bilavasitə Oktay Gülalıyevi hadisə günü 29 oktyabr 2019-un gecə müayinə edənlər ilkin müalicə tədbirləri həyata keçirdi. Həkimlər dindirildi. Bundan başqa iki nəfər vətəndaş da dindirildi. Yəni bu saatları mən detalları açmaq istəmirəm, konkretləşdirmək istəmirəm. Ona ehtiyac da yoxdur. Hələ tezdir. Məhkəmə baxışı ayın 16-sında, noyabrın 16-sında davam etdiriləcək. Ümumiyyətlə məhkəmədə qanun pozuntusu, qayda pozuntusuna rast gəlmədik? Yox, yəni proses kifayət qədər yəni bərabər hüquqluq şəraitində keçirilir. Atamın səhhəti bilərik ki, o qədər yəni dəyişiklik yoxdur hal-hazırda koma şəraitindədir, vəziyyətindədir. Belə daimi olaraq gözlərini açır. Az da olsa ayaqlarını tərk etməyə çalışır, əllərini tərk etməyə çalışır. Amma ki, zənn etmir ki, birinci yerindədir. Yəni, şüur yerində olduğunu zənn etmir. Çünki deyilənləri tam da olaraq anlamır, kavramır. Belə başqa bir şey yoxdur. Yəni, şükür ki, geriyə doğru bir şey yoxdur. Az da olsa, xırda-xırda da olsa irəlləməyə doğru gedir. Belə hər şey qaydasına, yəni səhəti ilə ilgili. Ev şəraitində müalicəsini davam etdirilir. Yəni, qayğı varmı səhiyyə sistemi tərəfindən? Bəli, ilk öncə xeyli boşluqlar vardı. Son günlər olaraq belə deyək, qaydasına salmağa çalışmışam. Hər şey qaydasında gedəcək. Məhkəmə ilə bağlı nə deyə bilərsiniz? Məhkəmədə sizi qanuni eləməyən nələrsə var idi mi? Məhkəmədə belə deyək ki, hər şey indiki şəraitdə normal keçirilir. Şahidlərin dindirilməsi filan. Amma ki, bir ziddiyyət doğrulan bir çox şeylər var. Onlar növbəti məhkəmələrdə aydın olacaqdır.